Salam değerli izleyicilerim, kanalıma hoş gelmişsiniz. Evvelceden kanalıma baktığınız için her birinizə teşekkür ederim. Bugün sizlere Allah tarafından insan organizmi için yaratılmış oldukça faydalı tərəvəz olan soğandan danışacağım. Xüsusən kadın organizmi için oldukça faydalı olan soğan suyunun hazırlama kaydasını sizlere göstereceğim. Bunun için bize orta ölçülü soğan lazımdır. Evvelce soğanın kabuğunu soyuram. İnanın hanımlar, mən illərdir soğan suyundan istifadə edirəm. İçirəm və nəticəsini də görürəm. Olduqca faydalıdır. Yəni, qadın xəstəliklərində çox böyük əhəmiyyət vardır. Soğanın qabığını soyduqdan sonra yaxşıca yuyuram. Belə bir qab götürürəm. Qabın içərisinə soğanı dilimləyirəm. Daha sonra üzerine 200 ml isteçanla 1 isteçan su dökürəm. İsti su. Daha sonra qabımızı ocağın üzerine koyuram. Vam odda kaynağa düşdükdən sonra tam 5 dəqiqə kaynadıb ocağı söndürürəm. Daha sonra kaynattığım suyu isteçanın içerisine dökürəm və bir kənara qoyuram ki, soyusun. Bir ədəd orta boy soğanı da axşam beləcə qaynadıb, yeməkdən əvvəl içmək lazımdır. Əgər mədənizdə problem varsa, yəni yanma varsa, yeməkdən yarım saat sonra için. Bu suyu 15 gün içmək lazımdır. Nə vaxt özünüzü narahat hiss etdinizsə, ağrılarınız olarsa, bu sudan mütləq hazırlayıb için. İnanın xanımlar, faydasını da görəcəksiniz. Əgər siz də mənim bu məsləhətimi, kanalımı bəyəndinizsə, mənə abunə olub dəstək olmağı unutmayın. Arzu və istəklərinizi videonun alt bölümündə yaza bilərsiniz. Sağ olun, görüşərik.